Rauf Arifoğlunun şansı varmı? Cavab. Azərbaycanda söhbət şansdan getmir, hökumətlə münasibətdən gedir. Rauf Arifoğlu kifayət qədər hökumətə yaxındır və onun siyasətini mətbuatında ciddi şəkildə həyata keçirir. Bunu gizlətməyə ehtiyac yoxdur. Bu baxımdan iqtidarın fəlsəfəsindən Arifoğlu qədər parlamentə düşməyə haqq qazanan ikinci bir adam yoxdur. Növbəti sual. Sərdar bəy, siyasi postlarda dəyişikliklərdən sonra Naxçıvanda durum necədir? Cavab, dəhşət. Naxçıvanda hakimiyyət dəyişikliyi olsa da ictimai-siyasi həyatda heç bir dəyişiklik baş verməyib. Vasif Talıbov Naxçıvanda işsizliyi aradan qaldırsa, bir qədər də qanunçuluğu möhkəmləndirsəydi, onun kimi rəhbər olmazdı. Naxçıvanda çox böyük abadlıq işləri gördü, amma buna paralel korrupsiya, işsizlik və hüquqsuzluq Naxçıvanda cəmaatı üsyan həddinə çatdırmışdı. Ancaq Naxçıvanın çox böyük geopolitik üstünlüyü var. Balaca bir bölgə olsa da, üç dövlətlə həmsərhəddir. Türkiyə və İrana gedən tranzit yolların üzərindədir, amma korrupsiya, qohumbazlıq, yaratmaz və savadsız insanların hakimiyyətə gətirilməsi, polisin, prokurorluğun, məhkəmənin öz başınalığı Naxçıvanda elə bir vəziyyət yaratdı ki, cəmaat kütləvi şəkildə oranı tərk etdi. Bugün İstanbulda Naxçıvan kəndlərinin adı ilə olan məhəllələr var. İnsanlar köçüb gedib, qul kimi ağır şəraitdə orada çalışıb, ailələrini dolandırırlar. Baxın dostlar, çox xahiş edirəm fikirlərinizi səsləndirin. Çox ciddi bir kəskin bir müsahibədir dostlar. Mən bu müsahibəyə sizə çatdırıram. Çox ciddi, ciddi və elə bil ki, sanki bir əsəbi müsahibədir. Və bilirsiniz ki, Sərdar müəllim çox savadlı siyasətçidir. Maraqlı kitabları var. Fəlsəfi, düşüncəli siyasətçidir. Onu da deyim. Və bəzi qalmaqallı mövzularla da gündəmə gəlib. Hər halda siz də öz fikirləri səsləndirə bilərsiniz. Amma, bax, görürsünüz, Naxçıvanla bağlı vəziyyəti dəhşətli bir səviyyədə gətirib, belə analiz edir. Və deyir ki, Vasif Talıbovu minusların və pluslarında burada açıq-açıqına deyir. Və növbəti suala baxın dostlar. Dəyişiklik niyə yenilik gətirməli ki Naxçıvanda? Buradan Naxçıvanda məni izləyənlər varmı? Çox xahiş edirəm, siz də yazın. Yəni, Naxçıvanda yenilik varmı? Fuad Nəcəflinin ora təyinatından sonra. Cavab. Dəyişikliyə niyə yenilik gətirməli sualına? Deyir, çünki hakimiyyətin dəyişməsi xalqın iradəsi ilə olmadı. Sadəcə olaraq Vasif Talıbov elə adamlar atırdı ki, indiki hakimiyyətin gələcək planlarına çox böyük təhdid yaradırdı. Sadəcə olaraq Vasif Talıbov elə addımlar atırdı ki, indiki hakimiyyətin gələcək planlarına çox böyük təhdid yaradırdı. Kifayət qədər nəhəng pul ətrafına adamlar toplamışdı və hətta bir çox məsələlərdə Bakıya tabi olmurdu. İranla Azərbaycanın arası dəyən zaman belə Vasif Talıbov İranla əlaqələrini yüksək xətlə inkişaf etdirmişdi. Digər tərəfdən Naxçıvan getdikcə müstəqil dövlətə çevrilmişdi. Naxçıvandan ölkənin digər hissəsinə gələn hər şey gömrük xidmətinə tabi edilmişdi. Az qala mərkəzi hakimiyyət ora kadr təyin edə bilmirdi. Hamısını Talıbov təyin edirdi. O vaxtı ilə Heydər Əliyevlə olan münasibətlərindən sui-istifadə edirdi və orada öz istədiyi adamları qoyurdu. Ona görə də Naxçıvandakı hakimiyyət dəyişikliyindən Muxtar Respublikanın indiki hakimiyyəti bəhrələndi. Yəni, buna bəhrələnmək demək olarmı? Sual cavab verir ki, bəli. Klanlar arasında toqquşma gedirdi. Bu toqquşmada Vasif Talıbovu müdafiə edən klan
Ramiz Mehdiyevin klanı idi. Növbəti sual. Vasif Talıbov devriləndən sonra əmlakı əlindən alınmış, müxtəlif haqsızlığa uğramış, xeyli sahibkarlar ortaya çıxdı. Onlar ümidlənmişlər ki, məhkəmə yolu ilə hüquqlarını bərpa edəcəklər. Cavab. Bir-iki nəfər cəhd etdi, amma ciddi nəsə dəyişmədi. Yeni rəhbərlikdə bu barada addım atmadı. Əksinə, öz kərçilərini ora-bura yerləşdirib, qohum qardaşını vəzifəyə qoydu. Yəni, o adam özü də burada vəzifəyə çox pis ad çıxarmış birisi idi vəzifədə. Görəsən, kimi deyir ki bu? Elə bir adamın Naxçıvan kimi yerə bir səlahiyyətli nümayəndə təyin edilməsi nəyi dəyişə bilər? Naxçıvan Muxtar Respublikasında kifayət qədər millətini, xalqını sevən, uzaq görən təfəkkürə malik insanlar vardır. Amma bu adamların heç biri ağla gəlmədi və yenə də müəyyən bir prinsip əsasında adam seçdilər. Növbəti sual. Gələcəklə bağlı da belə pessimistsiniz? Cavab. Mən təkcə siyasətçi deyiləm, həm də sosial təhqiqatlar aparan, fəlsəfədən, siyasətdən kitablar yazmış biriyəm. Verdiyim proqnozların heç biri yanılmayıb. Niyə? Çünki nəzəri olaraq bilirəm ki, nə vaxt, nə olacaq. Bu mənada Azərbaycanda yaxın gələcəkdə heç bir müsbət dəyişiklik olmayacaq. Çünki bizim hansı müstəviyə meylləndiyimiz bəllidir. Şanxay təşkilatı hansı təşkilatdır? Deyə cavab verir Sərdar Cəlaloğlu. Növbəti sual. Bəlkə indiki geopolitik savaş dönəmində hansısa siyasi manevrlərə ehtiyac yaranıb? Cavab. Mən düşünürəm ki, bunlar siyasi manevrlərdir. Çünki böyük sürətlə Ermənistan Avropaya inteqrasiya edir. Gürcüstan Avropa ilə münasibətləri pozub. Qafqazda Avropaya ən yaxın olan Gürcüstanda Rus pərəstlər hakimiyyətə gəldi. Azərbaycan isə fərqli bir yol tutub. Yəni, bu baxımdan Ermənistan bölgədə dünyanın ən mütərəqqi gücləri tərəfindən dəstəklənən bir dövlət olacaq. Növbəti sual. Siz vaxtı ilə 5-ci kolonun Azərbaycan parlamentə hökumətdəki anti-milli fəaliyyətindən açıq danışmışsınız. Növbəti parlamentdə 5-ci kolonun təsirini görəcəyikmi? Cavab. Hələlik Azərbaycanda Rusiyanın təsiri artıb. Şəxslər üzərində yox, dövlət siyasətində bu görünür. Əvvəllər şəxslər üzərində idi, indi Rusiya ilə Azərbaycan arasında yüksək səviyyəli emissarlar çalışırlar ki, dövlət onların nəzarətindən çıxmasın. Quru sərhədlərin payızda açılacağı gözlənilirmi? Cavab. Quru sərhədlərin bağlanmağı monopoliya ilə bağlıdır. Rəqabət məcəlləsi ilə bağlı qərar qəbul olunub, elədirsə bunu seçkilərdə tətbiq etsinlər. Baxaq görək seçkidə işə yarayır yoxsa yox. İkincisi, nəqliyyata baxaq. Görək quru hava və dəniz yolunda azad rəqabət olur ya yox. Quru yol bağlıdırsa, necə rəqabət olacaq? Bir tərəfdən məsələ, daha doğrusu bir tərəfdən məcəllə qəbul etmişik, digər tərəfdən də rəqabət şəraiti yoxdur deyə Sərdar Cəlaloğlu deyir. Dostlar, yəqin ki, bu müsahibə ilə bağlı sizin də fikirləriniz çox maraqlıdır, amma açıq-açığına Sərdar bəy burada bəzi məsələləri açıb tökür. Ağ Partiyadan sədrlərin, daha doğrusu deputatlığa bir nəfər deputatım olacağını deyir. Müsavatdan da deyir ki, Arif Fazılı və İsa Qəmbər seçilməyəcək. Mir Mahmud Mirəlioğlu seçiləcək. Real Partiyasından 2-3 nəfər seçiləcək. Və deyir, o siyahı bizdə var. Düzdür, özü ilk günlərdə çox həvəsli idi deputat seçilməyə, amma və açıq açıqına burada deyir ki, mənə zəylər gəldi,
şərtlər qoyuldu. Və açıq deyirəm, mən həmişə bu siyasətçini izləyirəm, çox çılğın bir müsahibədir, çılğın. Düzdür, həmişə belə cəsarətli müsahibələr veribdir Sərdar Cəlaloğlu, amma indi çox çılğın bir müsahibə. Və Vasif Talıbovla bağlı mövqeyini də gördünüz. Yəni, yeni kadrların orada müsbət bir dəyişikliyə nail olmadığını deyirlər. İndi hər halda Naxçıvandan bizi izləyirlər. Naxçıvandan bizim tamaşaçılarımız var. Siz də yazın fikirlərinizi səslənirin. Əziz tamaşaçılar, kanalda olanlar, çox xahiş edirəm. Bəyənin, paylaşın. Kanala abunə olmayanlar, xahiş edirəm, abunə olun kanala. Yeri gəlmişkən, dostlar, elə indilərdə bir açıqlama var, onu da diqqətə çatdırıram. Elman Nəsirov yenə müxalifəti hədəf alıb. Görək,